Vətən müharibəsində iştirak edən həkimlərimizdən biri də tip xidməti baş leytinantı Cəmşid Qiyaslıdır. O, en sayılı hərbi hissənin kəşfiyyat taburunun həkimidir. O, 1992-ci ildə Şirvan şəhərində anadan olub. Azərbaycan Tibb Universitetinin hərbi tibb fakültəsinin məzunu olub. Aprel döyüşlərinin və 2-ci Qarabağ müharibəsinin iştirakçısıdır. 2015-ci ildə düşmən xidmət etdiyi taboru mina atanlardan atəşə tutanda yaralanıb. Amma o bu vəziyyətdə 20 yaralıya yardım edib. Canavar ləqəbli Cəmşid Qiyaslının sözlərinə görə müharibə zamanı əskərlər həm döyüşür, həm də həkimləri qoruyurdular. Bir gün Füzuli istiqamətində gedən döyüşlərdə bizim qrup çətin vəziyyətə düşdü. 8 saat olduğumuz yerdə qaldıq. Çox şiddətli döyüşlər gedirdi. Yaralılarımız var idi. Əslində çətin vəziyyətdən tez çıxa bilərdi. Amma qrup komandiri dedi ki, ya yaralılarımızı, şəhidlərimizi buradan çıxaracaq, ya da hamımız şəhid olacaq. Səngərdə sürünərək yaralılarımıza əlimdən gələn bütün tibbi yardımı elədim. Qrupumuz həmin gün möhtəşəm taktikayla düşdüyümüz vəziyyətdən çıxdı. Ondan sonra hərbçi yoldaşlarım mənə canavar ləqəbi verdilər. Döyüş başlayan gündən bitənə qədər yardım etdiyim bütün yaralılar indi sağ-salamatdılar. Bu mənə ən böyük mükafatdır.